Salam dəyərlı izləyicilərimiz. Bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində 3 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 5 otaqlı belə gözəl, möhtəşəm həyət evi təklifimiz var. Gördüyünüz kimi geniş həyəti var. Sadəcə təmirdən yeni çıxıbdır ya. Yəni bu əşyalar artıq süvbələ götürülməyib, götürüləcək. Geniş həyətli, həyət tam otla əzdəndir. Bu hissədə isə torpaq yer nəzərdə tutulub, yaşıllıq üçün. Pool sistemi darvazadır. Gecə işıqlandırılma sisteminə qədər quraşdırılıb, hazırdır. Qaz, su, işıq daimi. Ən önəmlisi isə sənəd paket qutçadır. Torpağında, evində qutçası tam hazırdır. Bu hissədə isə terras kimi nəzərdə tutulub və mətbəxdən birbaşa bu terrasa çıxışı var. Evin hər iki tərəfindən keçidi mümkündür və evin Arxa hissəsində də həyəti var. Yəni bu evimizin analoğu nədir, heç atalığı belə yoxdur. Fundament beton karkas, birinci mərtəbə monolit, 1-dən 2-nin arası monolit, quruclu cüt daş kəmar atılıb və gördüyünüz kimi yerdən küsülüdür. Tam yaşayışlı ərazidə yerləşir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Buyurun evimizin içərisi ilə sizləri tanış edəcəm. 1-ci mərtəbənin dəhlizi. 1-ci mərtəbə istufoldan ibarətdir. Burada yerləşir qonaq otağı. Belə geniş qonaq otağı var. Qonaq otağının bu pəncərəsi evin birbaşa həyətə baxır. Yəni bu hissədən isə arxa həyətə keçidi var. Yəni arxada da həyət var, gördüyünüz kimi. Yəni burada da istəyə uyğun olaraq yaşıllığı yaratmaq mümkündür. Bura desə yerləşir xanımlarımızın vaz keçilməzli olmayan, yəni mətbəx. Mətbəx xanımlarımızın ən sevimli köşəsidir. Burda deməli mətbəx, burdan terrasa çıxış, burda çay içə, ödəmlə çıx, orada iç. Qəşəngdir. Burada isə sanitarlar otaq yerləşir birinci mərtəbədə. Piləkanın alt hissəsində isə kollektiv sistem quraşdırılır. Deməli, evimizin ikinci mərtəbəsində isə üç yataq otağı yerləşir, bir sanitar qovşaq, mə beş otaq demişdilər. Bu bir otağın birinə hardan tapın. Bu bir yataq otağı. İkinci mərtəbə isə, yəni döşəməsi boya-boy istipoldan ibarətdir. İkinci yataq otağı, bu yataq otağından evada çıxışı var. Üçüncü yataq otağı. Vitraj pəncərlərdən istifadə edilib. Gün görən bir evdir. İnşallah ki, bu evimizə də gün görən bir gəlin nisbət olar. Allah alana da, satana da xeyir versin. Deməli, əzizlərim, beləliklə evimizin sənədi qutçadır. Paket qutça, torpağın da, evin də qutçası, tam hazırdır. Qazı, su, işığı daimidir. 3 sotop sahəsində inşa edilibdir. 2 mərtəbəli, 4 otaqlıdır. Üzr istəyirəm, sizə 5 otaq dedim, mənə 5 demişdilər. Deməli, 4 otaqlıdır. Bir də xüsusi onu qeyd etmək istəyirəm ki, arxa pəncərəyə, yəni çəkin, zəhmət olmasa, yəni çox adam bu hissədən pəncərə qoymur, çünki arxa divar təkdaş olduğu üçün, burada çüt daşlı, yəni pəncərədən də görmək mümkündür. Əzizlərim, bu evimiz başlanğıc olaraq 137.000 manata təklif olunur. Real müştərilərə qiymətlər razılıq olacaq. Əzizlərim, sizin də satışda olan daşınmaz əmlaklarınız varsa, buyurub bizə müraciət edə bilərsiniz. Satışında və reklamında sizlərə kömək ola bilərik. Dəyərli vaxtınız ayıb, videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.